Ermənistan Azərbaycan torpaqlarını işğal edəndən sonra dövlət sərhədini bir çox istiqamətdə irəli çəkib. Məqsəd torpaqlar nə vaxtsa qaydarsa, həmin ərazilərin Ermənistanda qalmasıdır. Məsələ ilə bağlı açıqlama verən politoloq Tofiq Abbasov, ermənilərin qanunsuz olaraq zəbt etdiyi bütün torpaqların geri qaytarılacağını bildirib. Azərbaycan heç vaxt nə hansısa ölkənin ərazisinə göz dikib, nə də iddialar irəli sürüb. Biz hər zaman qonşu dövlətlərin ərazi bütövlüyünə hörmətə yanaşmışıq. Lakin Ermənistan tərəfi 100 illərdir Azərbaycan torpağına göz dikir, yersiz iddialar irəli sürür. Onlar 28 illik işğal müddətində sərhədləri irəli çəkərək Azərbaycan torpaqlarını qanunsuz zəbt edib. Amma bu, ermənilərin düşündüyü kimi asan məsələ deyil. Hər bir kəndin, ərazinin öz pasportu, hansı ölkəyə aid olması ilə bağlı sənədi var. Bu, beynəlxalq səviyyədə tanınmış, qəbul edilmiş qərara əsasən təyin edilir. Ermənilərə qalsa, Cənubi Qafqazın hamısı onlara məxsusdur. Onlar məğlub olmuş tərəf kimi qeyd şərtsiz bizə məxsus olan bütün əraziləri boşaltmalıdır. Bunu xoşluqla etməsələr, biz güc yolundan istifadə etməyə məcbur qalacaq. Separatçıların keçmiş dırnaqarası müdafiə naziri Cəlal Artunyan ilə Ermənistanın sabiq müdafiə naziri David Tonyan arasında baş vermiş qalmaqalan təfərrüatlar məlum olub. Bu barədə Mediaport Telegram kanalı öz mənbələrinə istinadən məlumat yayıb. Bildirilir ki, Cəlal Artunyan Azərbaycan ordusunun dəqiq zərbələri ilə məhv edilməmişdən əvvəl onunla David Tonyan arasında mübahisə düşüb. Mübahisəyə səbəb Yordaniyadan gətirilən hava hücumundan müdafiə sistemlərinin istifadə edilməməsi olub. Həmin qurğuların bir çoxu istifadəyə yararsız olduğundan tərəflər arasında mübahisələr qızışıb. Mübahisə zamanı Cəlal Artunyan müharibə bitdikdən sonra susmayacağını, Cənub cəbhəsindəki hava məkanının tamamilə müdafiəsiz hala gəldiyinə görə günahkar olan insanların adlarını açıqlayacağını deyib. Üstəlik, məlum partlayışdan bir gün əvvəl Cəlal Artunyan, Araik Artunyanı təcili Şuşa ətrafında müdafiə istehkamlarının inşasına başlamağa çağırıb. Çünki qarşı tərəf bu istiqamətdə yeni qüvvələr toplayırmış və bu səbəbdən keçmiş nazir əlavə ehtiyat qüvvələri və top tədarükünə başlamağa ehtiyac olduğunu bildirib deyə Mediaport Telegram kanalı yazıb. Cəlal Artunyanın yaxınları iddia edirlər ki, onun hərəkət istiqaməti ilə bağlı məlumat qəsdən sızdırılıb. Bunun nəticəsində Azərbaycan Silahlı Qüvvələri dırnaqarası nazirin yerini asanlıqla müəyyən edə bilib. Xatırladaq ki, Cəlal Artunyan oktyabrın 27-sində Azərbaycan ordusu tərəfindən məhv edilib. Ermənistan tərəfi hələ də onun ölmədiyini iddia edir. "44 günlük vətən müharibəsi neçə-neçə qəhrəmanı bizlərə tanıtdı, sevdirdi. Onlardan biri Şuşanın azad edilməsi barədə Ali Baş Komandana məruzə edən xüsusi təyinatlı Mayor Zaur Şirinbəyoğlu Rəhmovdur. Zaur müharibənin ilk günlərindən cəbhəyə yollanıb. Mirovdağ silsiləsi, Cəbrail, Füzuli, Qubatlının kəndləri, Xocavəndin Hadurt qəsəbəsinin işğaldan azad olmasında böyük şücaət göstərib. İlk dəfə Mirovdağ silsiləsində gedən döyüşlərdə boynundan qəlpə yarası alıb. Xəstəxanaya yerləşdirilən Rəhimov əməliyyat olunub, qəlpəsi çıxarılıb, lakin yarası sağalmadan təkidlə yenidən cəbhəyə qayıdıb, döyüşü davam etdirib. Zavru xəstəxanada saxlamaq mümkün olmurdu. Şuşa uğrunda döyüşlərə qatılmaq istəyirdi. Şuşanın azad edilməsini görmək arzusundaydı. Bu arzusuna çatdı. Yaralarının sağalmasını gözləmədən hospitaldan çıxıb yenidən döyüşə getdi. Yaxınları sosial şəbəkələrdə onun haqqında yazıblar. Zavru ikinci dəfə Şuşa uğrunda döyüşlərdə yaralanıb. Şuşanın alınmasını prezidentə məruzə edib və yenidən xəstəxanaya qayıdıb. Hazırda müalicəsini davam etdirir. Ali Başkomandan tərəfindən hərbi xidmətlərə görə medali ilə təltif olunub. Lerik rayonu, Veri Əlabad kəndindən olan Rəhimovları hamı tanıyır. Ailənin 10 övladı, 7 oğlu, 3 qızı var. Qardaşlardan 3-ü 1-ci Qarabağ savaşında iştirak edib və yaralanıblar. Zaurun əmsinin oğlu, Valeh Rəhimov isə şəhid olub. Zaurun bacısının 2 oğlu da vətən müharibəsində qəhrəmanlıqla döyüşüb, onlardan biri şəhid olub. Zaur Rəhimov ailəlidir, övladları var. Azərbaycanda COVID-19 virusuna yoluxanlar və bu infeksiyadan ölənlərin sayında ciddi artım müşahidə olunur. Baku WS xəbər verir ki, pandemiya dövründə bir çox tədbirlər görülsə də, koronavirusun yayılmasının qarşısını almaq mümkün olmayıb. COVID-19 virusu təkcə Azərbaycan deyil, həm qonşu ölkələrdə, həm də dünyanın əksər ölkələrində ciddi problemlər yaradıb. Koronavirusla mübarizə çərçivəsində ölkələr müxtəlif karantin tədbirləri görür və qadağalar tətbiq edirlər. Bugün Azərbaycanda koronavirusla mübarizə üçün karantin rejimi davam edir. Həftə sonları isə qadağalar bir o qədər də sərtləşdirilir. Son rəqəmlərin yüksək olması ölkəmizdə əlavə tədbirlərin görülməsi ehtimalını gündəmə gətirib.
Azərbaycanda koronavirusla mübarizə üçün şənbə və bazar günləri tətbiq olunan karantin rejiminə cümə gününün də daxil edilməsi təkliflər arasındadır. Belə ki, Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyevin fikrincə 3 günlük lockdowna keçilməlidir. Sərtləşdirici addımlara mütləq yetməliyik. İş yerlərinin sürüşkən qrafika keçməsi, məhdud sayda işləməsi, onlayn rejimdə işləməyə üstünlük verilməsi də ola bilər. Şənbə və bazar günlərinə cümə günü də əlavə oluna bilər. Mən istərdim ki, 3 günlük lockdowna keçək və bütün sahələrdə iş fəaliyyətini dayandıraq. Sentyabrın 27-sində Ermənistan Silahlı Qüvvələrinin döyüş aktivliyinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunlarımızın bütün cəbhə boyu əks hücum əməliyyatı başladı. Həmin vaxt ölkəmizdə müxtəlif təxribatların qarşısını almaq üçün komendant saat elan olunub. Xəbər verdiyimiz kimi 44 gün davam edən vətən müharibəsinin dayandırılması ilə bağlı Azərbaycan, Rusiya və Ermənistan arasında üçtərəfli bəyanat qəbul edilib. Bugün hər kəsi maraqlandıran məsələ Azərbaycanda komendant saatının bitəcəyi və döyüşə cəlb edilən könüllülərin nə zaman evə buraxılacağı ilə bağlıdır. Bununla bağlı danışan deputat Bəhruz Məhərrəmov bildirib ki, komendant saati ilə bağlı məsələ Cərab Prezidentin səlahiyyətində olan məsələdir. Nə qədər ki, hərbi vəziyyət davam edərsə, komendant saati də davam edəcək. Komendant saati hərbi vəziyyətə əməl edilməsində istifadə olunan meyarlardan biridir. Ona görə də hərbi vəziyyət davam edənə qədər komendant saati də qüvvədə qalacaq. Açığı, komendant saatinin nə zaman ləğv ediləcəyi ilə bağlı fikir səsləndirməkdə çətinlik çəkirəm. Bu məsələ ali rəhbərliyin səlahiyyətindədir. Bununla bağlı daxil olan bütün informasiyalar mövcud vəziyyət təhlil olunur və ondan sonra qərar verilir. Ali baş komandan nə zaman uyğun görərsə, o zaman komendant saatinin ləğv edilməsi ilə bağlı fərman imzalanacaq. Əsgərlərimiz Tex kəndinə daxil olaraq ermənilərə buranın Azərbaycana məxsus olduğunu deyiblər. Azsabah.com xəbər verir ki, icma rəhbəri Narses Şadunç deyir ki, təxminən 10 Azərbaycan hərbçisi kəndə gəlib. Əllərində xəritə var idi və ərazini çəkirdilər. Bildirdilər ki, bu ərazi Azərbaycana məxsusdur. Bələdiyyə sədri onlarla Azərbaycan dilinə danışırdı. İzah etdi ki, bu bizim sərhəddimizdir. Azərbaycanlılar çox sakit söhbət edirlər. Sonra mövqelərinə qayıtdılar. Lakin dəqiqləşdirmələrdən sonra yenidən qayıdacaqlarını bildirdilər. Məsələ burasındadır ki, bizim hökumətimiz bununla bağlı heç bir rəsmi açıqlama vermir. Onun dediyinə görə, Azərbaycan əskərləri Laçınla sərhəddə yerləşən Arabuz kəndinə də gedib. Bələdiyyə başçısı Arqam Hovsepyanla danışaraq bu kəndin Azərbaycana məxsus olduğunu bildiriblər. Hovsepyan deyir ki, Arabuz kəndi Laçın rayonu ilə sərhəddə yerləşir və buna görə anlaşılmazlıq yaranıb. Məsələ ondadır ki, Ermənistan Azərbaycan torpaqlarını işğal edəndən sonra dövlət sərhədini bir çox istiqamətlərdə irəli çəkib. Məqsəd, torpaqlar nə vaxtsa qayıdarsa, həmin ərazilərin Ermənistanda qalmasıdır. Söyütlü, Zod Qızıl yatağı ilə bağlı olanlar bunun sübutudur. Azərbaycan ordusu Ermənistanın qanunsuz qurduğu keçid məndəqəsini dağıdaraq ermənilərə yataqdan çıxmalarını bildirdi. Ardınca Rusiyanın vasitəçiliyi ilə sərhədin demarkasiyası üzərində müzakirələr başlandı. Söyütlü yatağının 75%-i Azərbaycana məxsusdur. Azərbaycan əskərlərinin getdiyi Tex kəndi Zəngəzur mahalında yerləşir, tarixi adı Dığdır. Əskərimizin o torpaqlara getməsi təsadüfi deyil.